Ya Allah'ın adı. Yusuf balam, Allah üçün oğul atarsan. Yaxşılıqdır. Allah. Can, Adəm bala. Asif üçün oğul. Atarsan, yaxşısan. Buradan hər iki valideyni salamlayıram. Abdullah qardaşımı, Asim qardaşımı. Maşallah. Gözəl tərbiyəli balalar böyüdüksüz. Mənim üstümə düşən də musiqi tərbiyəsidir. Musiqi mədəniyyətidir. Onu da mən edirəm. Yəni alə tərbiyəsini siz verirsiniz. Ay maşallah. Allah saxlasın. İkisi də gözəl. Ümumiyyətcə Eli Bala məktəbində hamısı gözəldir. Allah can sağlığı versin. Bugünkü temamız Yoska olanı təbrik eləyək, inşallah. Yəni, bunlar ardıcıl gəlir. Yoska bala bizim Turan qrupuna dəvət alıbdır. İnşallah Adəm bala da alacaqdır. Yəni, bu yaxın günlərdə Allah qoysa bir gözəl çəkilişlər olacaqdır, görüləcəkdir. Xeyrisindən olsun. Çəkilən əziyyətlər, yenə deyirəm, bunun yağışı, soyuğu, palçığı, hamısını bu uşaqlar görübdür. Bura gələn bizim dəyərli sənətkar dostlarımız, qardaşlarımız da deyib ki, bir gedək bir Eli Bala məktəbi görək, bu nətər məktəbdir. Gəlib bizim bu sinifimizə girib baxanda deyir ki, o gözəl balalar, o gözəl əjdaha nağara ifaçıları, gələcəyin çıxan bax bu sinifdən, deyirəm, bəli, bu sinifdən çıxır. Görülən işlər budur. Buradan Allah verdi qardaşım salayım, Allah canına sağlıq versin. Deyirsən ki, ay Eldəniz müəllim, görünən dağa nə bələdçi? Bəli, ya Allahın adı, 3, 4! Aycan, budur bax Eli Bala məktəbi Gəncə. 14-15 yaşından ağaram belə çalırlar, bax. Allah var eləsin uşaqlar sizi. Sağ ol, çox sağ ol Yusuf bala. Öpürəm, Adəm bala, ay maşallah. Öpürəm sizləri, sağ olun. Eldəniz müəllimi yaşayış yeri Gəncə şəhəri, iş yerimizdə Əmiyolçular Mədəniyyət Sarayının qapısı xalqın balalarının üzünə açıqdır. Biz hazırıq qəbul eləyək. Nəyi biliriksə də? Tələbələrlə paylaşaq. Sən tələbə qadan olaram. Sağ olun uşaqlar. Sağ olun.
Şırtı xırdalayın görün bir dənə. Getdik. Bu qazalı. Hamısını sağla. Bir daha. Bir daha. Sağ olun uşaqlar, gözəl ifa, əla, ay maşallah.